Yunan Roma gürəşi üzrə dünya və Avropa çempionu ilə görüş keçirilib. Qubadlı rayon icra hakimiyyəti, Şərqi Zəngəzur Regional Gənclər və İdman İdarəsi və Şərqi Zəngəzur Regional Təhsil İdarəsinin birgə təşkilatçılığı ilə Sumqayıt şəhər Heydər Əliyev mərkəzində İdman İctimaiyyəti və Gənclərin Yunan Roma gürəşi üzrə dünya və Avropa çempionu İslam Abbasovla görüş keçirilib. Şərqi Zəngəzur Regional Gənclər və İdman İdarəsinin rəisi Natiq Abbasov tədbiri giriş sözü ilə açaraq bildirdi ki, görüşün keçirilməsində məqsəd yeniyetmə və gənclər arasında alam həyat tərzinin və idmanın təbliğ edilməsi Müxtəlif səviyyəli idman yarışlarında qalib gələrək çempion tituluna yiyənləmiş idmançılarımızı daha geniş yeniyetmə və gənc auditoriyalara təqdim etmək, idman sahəsini də maarifləndirmək işlərinin genişləndirilməsindən ibarətdir. Həmçinin qeyd edildi ki, ölkə rəhbəri, Milli Olimpiya Komitəsinin prezidenti cənab İlham Əliyev tərəfindən əsası qoyulan uğurlu idman siyasətinin nəticəsində Azərbaycan idmanda qısa müddət ərzində sürətli inkişaf yolu keçib və beynəlxalq idman qurumları tərəfindən idman ölkəsi kimi qəbul edilir. Azərbaycan Respublikasının əməkdar məşqçisi, beynəlxalq dərəcəli hakim Sədiqulliyev, fiziki tərbiyə müəllimi Eltun Ağayev və digər çıxış edənlər İslam Abbasovu 19-21 dekabr tarixlərində keçirilmiş Günəş üzrə Azərbaycan çempionatında qazandığı qələbə münasibətilə təbrik edərək bildirdilər ki, idmançılara göstərilən hər tərəfli diqqət və qayğı, təlim məşq üçün yaradılan yüksək səviyyəli şərait, ölkə və beynəlxalq yarışlarda əldə edilən qalıbiyyətləri şərtləndirən əsas amillərdir. İslam Abbasov çıxışında ona göstərilən yüksək etimada, diqqətə görə prezident İlham Əliyev ebevetədir iştirakçılarına öz təşəkkürünü bildirdi və gənclərin ona ünvanladığı sualları cavablandırdı. Sonda idmançımız diplom və qiymətli hədiyyə ilə mükafatlandırıldı.